Cənab polkovnik, bu məktubu pusquya düşən türk əsgərlərindən birinin üstündən götürüblər. Əsgərin özü hanı? Onlar sonacan döyüşüblər, cənab polkovnik. Ancaq meydinin üstündən keçərək, hə? Yaxşı ki, məktubu məhv eləməyə imkan tapmayıb. Düşmən də olsalar etiraf eləyək ki, türklər cəsur döyüşçülərdir, Mikhail Tariyeloviç. Sən türkü mən erməniyə tanıtdırırsan. İçəri keçək. Mikhail Loris Melikov erməni mənşəli Gürcüstan zadəganlarından idi. Vaxtı ilə babaları Səfəvi sarayına xidmət eləmiş, hətta üzdə İslam dinini qəbul eləmişdilər. Rusiyanın Qafqaza ayaq açması ilə bu diribaş nəsil yenidən doğma erməni Qriqoryan kilsəsinə dönmüş, bu dəfə Rus sarayına qulluq eləməyə başlamışdı. Mikhail Loris Melikov Rusiya imperiyasının Qafqaz dağlılarına və Kırım tatarlarına qarşı apardığı döyüş və cəza əməliyyatlarında, həmçinin Rus-Türk müharibəsində iştirak eləmiş, general rütbəsi almışdı. Sonradan mülkü qulluğa keçmiş, sonda Rusiya İmperiyasının Daxili İşlər Naziri vəzifəsinə qədər yüksəlmişdi. Ümid edirəm ki, mənim bu qoşma məktubumu oxuyandan sonra Tiflisdə məsələnin ciddiliyini anlayarlar. Cənab polkovnik, soruşmağa cəsarət edirəm. Türklərin məktubu dağlılaradır. Yəni Şamilə? Yox, kəşfiyyat, yox. Bu məktub Şamilə deyil, amma... Amma elə bir adamadır ki, çiyinlərində mənim pagonumdan da üstünü daşıyır. Rusiya İmperiya ordusunun istefada olan general-mayor İsmail Bey Kutkaşını yadı məktub. Bu ad sənə tanışdı? Bəli, deyəsən, süvari alayında xidmət edirdi. İsmail bəy Qutqaşınlı 1809-cu il yanvarın 27-sində Qurban bayramı günündə Qutqaşın Sultanlığının son hakimi Nəsrullah bəyin ailəsində doğulmuşdu. Rus işğalından sonra onu Peterburqa kadet məktəbinə göndərmişdilər. O, imperiya ordusunda xidmətə başlayanda hələ yeniyetmə idi. Rusiya-İran və Rusiya-Türkiyə müharibələrində vuruşmuş, Qafqaz süvari alayının cəsur zabiti kimi ad çıxarmış, 25 ilə general olmuşdu. Rusiya Coğrafiya Cəmiyyətinin Qafqaz bölməsinə üzv seçilmişdi. Hərbi qulluqdan sonra ömrünün sonuna qədər Şamaxıda yerli zadəganların öz aralarında, həmçinin onlarla hökumət dairələri arasında mübahisəli məsələlərin həlli ilə məşğul olan Bəy Komissiyasında işləmişdi. Düşüncəsi və şəxsiyyəti ilə dövrünün parlaq Azərbaycanlılarından biri idi. Ünvanı düz tapmısan. Bəs məktubun kimdən olduğu sənə maraqlı deyil? Əlbəttə maraqlıdır, Mikhail Tariyeloviç. Məktub Zərif Mustafa Paşadandır. İnanmaq istərdim ki, mənim kəşfiyyat rəisim onu da tanıyır. Ərzurum valisi və Anadolu marşalı. Bugün bizlə üzbəyüz vuruşan türk komandan. Onun məktubunun adresatısa, bugün Şamaxıda oturub yüksək general təqaüdü ilə firavan həyat yaşayan tatar zadəganıdır. Xəyanət? Paşa bu Qutqaşınlı cənabı Şəki Şirvanda üsyan qaldırmağa və qüvvələrini Şamilin dəstələri ilə birləşdirməyə çağırır.
bilmirəm. Amma İsmail bəyin bu çağırışa necə cavab verəcəyi bizə məlum deyil, cənab polkovnik. Ona görə də suizən eləyərək, gərək bağışlayasan da kəşfiyyat. Mən hüsnü zənn eləməliyəm və düşünməliyəm ki, əgər bu məktub İsmail bəyə yetişsəydi, o hirsindən cilov gəmirər və zərif Mustafa'ya elə rəddiyə yazardı ki, Marşal Əfəndi ona məktub yazdığına peşman olardı, hə? Hər halda, illərlə Əlahəzrət İmperatora sədaqətlə qulluq eləmiş bir adamı ilk fürsətdə ləkələmək də düz olmaz. Siz ruslar bu tatarları və dağlıları biz ermənilər qədər tanısaydınız, belə danışmazdınız. Onlar zahirdə xristiyan çarın təbəəsi, hətta rus generalı ola bilərlər. Amma hər birinin daxilində bir müsəlman oturur və öz müsəlman padişahının həsrətini çəkir. Siz əminsiniz ki, İsmail bəy də o cürdür? Betərindəndir. Çünki sıravi müsəlman deyil, əsilzadədir. Oxuyub. Çinli rütbəsi var və hacıdır, hacı! Bilirsən də hacı kimə deyirlər. İsmail bəy Zadəgan sinifinin nümayəndəsi və imperiya zabiti olduğu qədər də özünü millətindən və ümmətindən qırağda təsəvvür eləməyən bir kişiydi. Onun qardaşlarından olan Yəhya Əfəndinin Sufi Nəqşbəndi təriqətinin tanınmış alimi olduğu deyilir. Bir ehtimala görə, 1852-ci ildə onu həc ziyarətinə məhz qardaşı təşviq eləmişdi. Həmin səfər İsmail bəyin həyat tərzinə böyük təsir göstərmişdi. Artıq hacı olmuş İsmail bəy, xalqın yadında əməli bir müsəlman olaraq qalıb. Onun bugünə gəlib çatmış iki əsərindən biri və Azərbaycan dilində yazılanı, Səfərnamə adlı yol qeydləri müəllifin Məkkə səfərinin təfərrüatlarından, təəssüratlarından bəhs edir. Bizim borcumuz yuxarı komandanlığı və şəxsən Əla Həzrət Canişinin özünü təhlükə barədə xəbərdar eləməkdir. İsmail bəy o diyarın müsəlmanları arasında nüfuzlu şəxsdir. İstəsə, başına xeyli tərəfdar yığa bilər. Burada Türkiyə ilə, orada Dağıstanla müharibə gedən bir vaxtda, Şirvanda və Şəkidə də üsyan qalxsa, bizim işimiz çətinə düşər, cənab Rotmistr. Heyif ki, möhtərəm Canişin indi Tiflisdə yoxdur. Onu general Raad əvəz edir. Hə, Raad yaxşı hərbçidir. Amma Knyaz qədər dövlət təcrübəsi yoxdur. Bəlkə də belə yaxşıdır. Qutqaşınlı cənabın məsələsini hərbçi qətiyyəti ilə həll edir. Bir dikbaş tatar da belə azalar. Yəqin ki, Tiflisdə məsələni ədalətlə araşdırarlar. Ədalət? Ədalət yaxşı şeydir, amma həmişə yox. Nəsə. Zirək bir çapar ayır. Gecikmədən düz Tiflisə. Salam İsmail bəy. Rəşid bəy, Rəşid bəy, maşallah, heç dəyişməmsən, hələ biraz cavanlaşmısan da, hə? Allah sizi qorusun, elə siz də maşallah gümrah görünürsünüz. Hərbiçi gərək həmişə gümrah qala, Rəşid. Bəlkə birdən çağırıb yenə göndərdilər davaya da. Yaxşı, sən niyə bu iki ili bir imkan tapıb bizi tərəflərə gəlməmsən, hə? Əslində yarım il qabaq Qutqaşına gəldim. Hə? Səadət xanım dedi ki, əmizadəm üçün darıxmışam.
Ama təəssüf ki siz o vaxt burada değildiniz. Bikə xanımı da götürüb Tiflisə getmişdiniz. Qafqaz sərdarı Knyaz Varançovun arabir mənə tapşırıqları olurdu. İndiki sərdar məni o qədər də narahat eləmir, sağ olsun. Bu dəfə deyəsən bizim qızı gətirməmsən? Yox, yox, gətirmişəm İsmail bəy. Elə sizin evə qoyub çıxdım. Əvvəl komissiyaya getdim, dedilər ki, orada deyilsiniz, məktəbdəsiniz. Gəldim məktəbə. İstefaya çıxandan sonra, dedik 40 ildir öyrəndiklərimizi bizdən sonra gələnlərə öyrədik. Qoy balalarımız məktəb görsünlər, ta ki gözləri aç olsun. İsmail bəy ilk Azərbaycanlı generallardan biri olmaqdan əlavə, yeni tarixi şəraitdə öz xalqının irəliləməsi və yüksəlməsi üçün yol axtaran ilk marifçi ziyalılarımızdan idi. O, 1849-cu ildə Şamaxı Müsəlman Məktəbi üçün bina kirayə eləmişdi. Müəllim və xidmətçilərin maaşını öz cibindən ödəyirdi. İstefaya çıxandan sonra həmin məktəbdə rus dilindən dərs deyirdi. Bir şəhadətə görə, səxavətli İsmail bəy bir müddət Tiflisdəki Müsəlman Məktəbinə də qəyyumluq eləmişdi. Düzü acı, buralara gələmək fikrim yazın axırlarına idi. Fikirləşirdim ki, Səadət xanım da uşaqlarla yay qutqaşında keçirər. Bilirsiniz də, Bakı bağları buraların ləzzətini vermir. Amma dostlarımın tərəqqi ilə aldığım bir xəbər məni məcbur elədi ki, özümü təcili sizin yanınıza çatdırım. O nə xəbərdir ki, Bakı polisinin pristavını... Mən hələ pristav deyiləm. Bakı polisinin sahə rəisini indi düz dedim, Rəşid. Səni işindən gücündən ayırıb. Bu yaxınlarda bir dostum təsadüfən Tiflisdə bir məclisə düşüb. Orada da bir rus zabit sərxoş aldı deyib ki, göyə ki, İsmail bəyin hansısa Türk paşası ilə əlaqələri var. Sərdar da ona sizi izləmək göstərişi verib. Mən sənə hədsiz minnətdaram, Rəşid, amma hayif ki, bir bağlaca gecikmisən. İsmail bəy, vallah mən bu xəbəri eşitdim. Mən sənə inanıram, ay Rəşid, sən mərd oğlu, mərdsən. Odur ki, bu sirri sənə etibar edirəm. Görünür necəsə, bunların əlinə Türk paşasının mənə yazdığı məktub keçib, Tiflisdə bir xəfiyyə verib yanıma göndəriblər ki, görsünlər mənim cavabım necə olacaq. Çünki məktubda Paşa həzrətləri məni Rus imperatoruna qarşı çıxmağa, Muxalları, Şirvanlıları başıma yığıb Şeyx Şamilin qəzabatına qoşulmağa dəvət edir. Bir-iki sözdən anladım ki, qurğu qurublar. Bu gədə türkdür, Anadolu ermənisidir. Xəncəri çəkib dirədim bunun boğazına. Dedim ki, o Mustafa Paşaya deyirəm ki, bizim Şəki Şirvan müsülmanları Rus imperatorunun himayəsindən xeyli razıdırlar. Qoy bizi Osmanlılar bu cür fitnələrə alət eləməsinlər. Üstəlik bir məktub da yazıb buna verdim ki, güya Paşaya kəmal ədəb və rəsmi rəddiyyədir. O dığa köpəyə oldu, canıma dua oxuya-oxuya qayıtdı Tiflisə. Afərinlər olsun sizə İsmail bəy. Amma hiss edirəm ki, məni izləməkdən əl götürməyiblər. Rus hökumətinin mənə etibarı əvvəlki deyil. Onsuz da həccə gedəndən sonra mənə qarşı soyulmuşdular. Onlara qulluqda elə müsəlmanlar lazımdır ki, elə quru atları müsəlman olsun. Elədir, Rəşid, elədir. Amma ruslar bunu anlamalıdırlar ki, bir adam ki, öz əslinə xilaf çıxa, inanma, bir gün sənə də xilaf çıxacaq. Ətrafda hər cür insan var, hərəsi də bir cür yol tutub gedir. Tiflisdə iki möhtərəm həmvətənimizlə rəfiq oldum. Biri məndən böyükdür, Bakı Xanzadası Abbasqulu ağa. O biri məndən 5-6 bayram kiçik olar, Axundzadə Mirzə Fətəli. 7 il bundan qabaq Abbasqulu ağamı həc ziyarətində Allah paklayıb apardı dərgahına. Mirzə Fətəli dinin bəyənmir. O savadda, o qabiliyyətdə adam. Dünyası məlumdur, ahirəti necə olacaq Allah bilir. Qoy o bizdən ədaləti ilə yox, mərhəməti ilə rəftar eləsin. Amin, amin. Gedək məscidə, zöhrü cəmaatla qılaq, oradan gedər yebə. Gedək. Ya.
Hə, elə yaxşı gəldik. Bəlkə köhnə tanışlardan bir-iki nəfər görəsən. Bəlkə kiminsə sənə qulluğu ola. Qoy sənə bir hədisi qüdsü söyləyim. Allah Taala buyurur ki, insan var Allahlıq iddiasındadır insanlara hökm eləmək üçün. Halbuki mən insan olsaydım, insanlığa xidmət edərdim. Bəh, bəh, nə gözəl hədisdir. Qanana hikmətdir, qanmayana ha qandır. Bir də şeytana papış tikən müsəlmanlar var ki, onlara belə hikməti qanmaq sərf eləmir. Sən gəlişinlə bilirsən, məni necə sevindirdin, ay Rəşid. Allah ata o rəhmət eləsin. Mənim adaşım kişi adamdır. Ocağına da adına layiq övlad böyüdüm, maşallah. Çox sağ olun, İsmail bəy. Siz saadətə əmili elədiyiniz kimi, mənə əmidən də artıq olmuşsunuz. Bu bəyin alicənablığı və nəzakəti sərvətindən çox idi. Rəşid bəy və Saadət xanım hekayəsinin müəllifi İsmail bəy Qutqaşınlı, qəhrəmanı Rəşid bəyin atası İsmail bəyi belə tərif eləyir. Onun özünə gələndə yazır ki, bu gənc nəcibliyi, həssaslığı, cəsarət və mərdliyi ilə atasını da keçmişdi. Onun ikinci arzusu var idi. Bütün məşhur igidlərə qalib gəlmək və bütün zəiflərə, yoxsullara kömək eləmək. Müəllifin fikrincə, əsərin ikinci qəhrəmanı, Saadət xanım, öz məziyyətləri ilə sevgilisi və gələcək ərindən heç də geri qalmır. O xanım bir o qədər sərvəti ilə deyil, ancaq gözəlliyi və rəhmdilliyi ilə şöhrət tapmışdı. Yoxsul və dilənçilərin pənahı idi. Onlara çoxlu ehsan verərdi. Saadət xanımın yanına dilənçilərdən başqa kimsənin yolu yox idi. Ona görə, Rəşid bəy Saadət xanımın yanına bir yol tapıb eşqini ona bildirmək üçün dilənçi paltarı geyinməyi qət elədi. Bu minvalla vüssət götürən sevgi dastanı hər şeyə rəğmən xoşbəxt sonluqla bitir. Tədqiqatçılar güman eləyirlər ki, İsmail bəy tanışı, hətta qohumu olduğu şəxslərin əhvalatını qələm alıb. Fransız dilində də olsa, həmin dövr Azərbaycan mühitinin gerçəkliklərini və dipdiri Azərbaycan xarakterlərini əks elətdirib. Bununla Azərbaycan ədəbiyyatı tarixində elə bir yer tutub ki, bunu onun ilk tədqiqatçısı Salman Mümtaz yaxşı ifadə edib. Avropa üsul və təsirində ilk hekayə yazan ədəbimiz İsmail bəy, ilk hekayəmiz də Rəşid bəy Saadət xanım adlı hekayədir. Hərdən bir düşürəm dağlara, dərələrə. Çay yataqlarını, yüksəkləri köçürdürəm xəritəyə. Bir-bir adların yazıram. Bilsən nə maraqlı məşğuliyyətdir. Qızın heç düşən yoxdur hələ, Saadət? Var, niyə yoxdur, Bekəcan? Amma Səba deyir, görməsəm, sevməsəm gedən deyiləm. Anasının balasıdır. Bir yandan da yaşı gəlib çatıb 20-yə. Biz rus deyirik, firəng deyirik ki, qızımız gedib oxuya, böyük bir sənət sahibi ola. Bizə yaraşan ərə gedib evimizin xanımı olmaqdır. Amma İsmail bəy elə demir. Deyir, bir gün bizim müsəlman qızlar da mütləq oxumalıdır. Hə, Rəşid də o cür deyir. Bizim Səba evdə əməlli başlı mədrəsə oxuyub. Qurandan çıxıb farsı bilir. Gürüstanı tamama yetilib. Vaqifdən, Hafizdən, Füzulidən nə qədər şeir əzbəl bilir. Hələ Rəşid ona rus mürəbbiyə də tutmuşdu. İndi rus kitabları əlindən düşmür. Qardaşı evə gələn kimi keçirlər rusçaya. Mən də bir mərəkə qaldırıram ki, gəl görəsən. Oğlun Rüstəm idi də adı. Fitilbörkdə oxuyur, incinarlıq. Yox, ay Bikəcan. Yəqin nəyisə qarışdırmısan. Nə incinarlıq? Rüstəm Kiyevdə kadet məktəbində oxuyur. Oğlum indi orada təpik döyür. Yəqin o da atası kimi vuran yıxan oğlandı. Heç zad olmaz, tək salamatçılıq olsun. Əsil kişi sənətidir. Rəşid deyir, Rüstəm əmsi İsmail bəy kimi general olacaq. İnşallah, inşallah. Niyə də olmasın, ay əm qızı? Atası Rəşid bəy kimi igid oğlan. Rəşidin babası Şəki xanı. Anası Səadət kimi cəsur qız. Onun da babası Qəbələ sultanı.
Eyləş. Rüstəm, nəinki general? Gərək generalların böyüyü olsun. Çaylar soyuyub, təzələ zəhmət olmasa. Amma əmisi təvazu göstərib özünü nümunə çəkmədi. Nücəbalar qədrin bilir nücəba. Əxlaqına, ətvarına mərhaba. Daş-daş üstə durmaz aləmdə əsla. Dəyməsə insandan, insana mədəd. Namərd ətəyindən tutasan 100 il, etibar yoxdur, həl ola müşkül. Olsa olacaqdı dərdinə ey dil. Xələfi Nəsrullah, sultandan mədəd. Zakirəm həmişə sən tək sərvərə. Xoş göstərsin səni xaliq nəzərə. Eyb etməz alışan ümmarələrə. İstəmək duayı pirandan mədəd. Heç Vərşonun Fitilbörkün teatrlarında yoxdur belə artist ki, belə gözəl şeir qiraət eləyə. Hə, İsmail? Hə, ey bir şey demə. Ancaq bunlar bu Qasım bəyin mənzum naməsini hardan bilir? Ötən dəfə gələndə mən verdim Saadəti oxumağa. O da əl üstü üzünü köçürdü ki, Zakirin hər şeiri bir gövhərdir. Sənənlərə oxumaq, yazmaq, öyrətməyin belə fəsadları da var, ha. İsmail bəy həm öz xalqının, həm də Çar Üsul İdarəsinin nəzərində hörmətli bir şəxs idi. Müsəlmanlara xüsusi rəğbəti olmayan Qafqaz sərdarı Baron Rozen belə onu dərin düşüncəsi və sədaqəti olan adam kimi xarakterizə eləyirdi. İsmail bəy mümkün dərəcədə xalqına həyan dururdu. 1849-cu ildə nahaq şər üstündə tutulan şair Qasım bəy Zakiri və oğlanlarını həbs və sürgündən qutaran 2-3 məşhur Azərbaycanlıdan biri də İsmail bəy qutqaşınlı olmuşdu. Zakir bu münasibətlə öz xeyrxahına 2 şeir ithaf eləmişdi. Bunun biri, Səni aləmdə ey arami can, hər kim zəlil istər, misrası ilə başlayan qəzəl, o biri isə bu əhlidən mehribanlıq görmədim misrası ilə başlayan qoşmadı. Nahaq şəhər adamı yandırar. Amma Qasım bəy daha çox övladlarından nigaran idi. Ata-ananın bütün dərdi səri övlad sərdandı. Niyəsə qurban olduğum bizi bir övlada həsrət qoydu. Nə bildik dərdini çəkmək necə olur? Nə bildik fərəhi nə dad verir? Bikə, axı nə yaşın var sən? Yax, bacı. Mənim taleyimə övlad yazılmıyormuş. Həcdən qayıtdığımız 2 ildən çoxdur. Amma oradakı dualardan da bir kar aşmadı. Allahdan ümid kəsilməz. Sən diləyimi dilə. Versən nemətdir, verməsə qismət. Əl-aqibət. Qismət belədirsə. Gör bizim bu şamaxı məktəbində nə qədər balalarımız var. Hələ Tiflisdəki məktəbdə. Bəs bu bizim elin obanın kəndçi balaları bizim balalarımız deyil. Bəs Rəşidlə Səadətin övladları. Elədi, İsmail, elədi. Amma görünür, mən sənin qədər geniş ürəkli deyiləm. Elə demə, elə demə. İcazənizlə biz gedək, İsmail bəy. Hara? Gecəni qalın, səhər ixtiyar sahibisən. Hə də, tələsən yeriniz var, qız. Qaldı. Hə, Rəşidin əmizadəsi sarı torpaqda qalır axı. Dedi, gəlmişkən bir onlara da baş çəkək. Hə, düzdür. Bayaq elə məktəbə gedəndə bazar yolunda rastlaşdıq. Axşama vədimiz var. Madəm ki, vədə vermisən, kişi verdiyi sözdən tanınır. Onda sağ olaşaq da. Sağ olaşaq. Yatdan çıxarma, tez-tez gəl. Baş üstə. Əmi qızıma da yaxşı bax. Oldu, cənab general.
Deyirəm, general banusu olmaq da yəqin ki, asan iş deyil. Mən artıq adət eləmişəm. Allah amanında. Sağ olun, çox sağ olun. Görüşərik inşallah. Sağ salamat. Allah amanında. Sağ ol, Osman. Bəs deyil mi bu pəcmürdə hal, nəyib ki? Hələ qonaq yanında. Haqlısan İsmail. İsmail can. Deyirəm yurdumuz boş qalmasın. Deyirəm qocalanda bizə bir hayan duran olsun. Deyirəm gələcəyə bizdən bir nam nişan qalsın. Qocalmadılar. Əlləri, ayaqları salamat, kimsəyə möhtac olmadıqları yaşda köçlərini çəkib getdilər. Amma nam nişansız getmədilər. İsmail bəyin bəzincə yüngül, qiymətcə ağır irsi qaldı. Bir yurda fəxarət olan ad sanı qaldı. Demo.